Ermənistanda daxili siyasi vəziyyət gərgin olaraq qalır. İş o yerə çatıb ki, başnazir Nikol Paşinyanın istifasına tələb edən etirazçı kütlə artıq hökumət binasına hücum edir. Polis hücumun qarşısını alaraq 26 nəfəri bölməyə aparıb. Onlardan 5 nəfəri saxlanılıb. Siyasi şərhçilər Ermənistanda baş verən gərginliyi onların işğalçı siyasətinin nəticəsi hesab edirlər. Bu proseslərdə bütün məsuliyyəti isə hazır ki, başnazir Nikol Paşinyanın boynuna qoymaq istəyirlər. Əslində bunu başlayan və bunu reallaşdıran, bunu həyata keçirən Qarabağ klanı idi. Kaçaryan, Sarkisyan başda olmaqla və digərləri. Vəziyyət indi yenidən gərginləşib, artıq Nazirlər Kabinetinin iqamətgahını da götürmək istəyirlər, zəbt etmək istəyirlər, Paşinyana qarşı açıq şəkildə iradlar səslənir, şuarlar səslənir, cəmaat mitinglərə çıxır. Amma iş orasındadır ki, buna baxmayaraq, buna qarşı çıxış edənlərin sayı çox olsa da, Paşinyanı dəstəkləyən qüvvələr də az deyil, hər halda. Ona görə bax, şahmat dili ilə desək, müəyyən bir pat vəziyyəti yaranıb. Görünən odur ki, Ermənistanda pat vəziyyəti hələ uzun müddət davam edəcək. Paşinyan parlament seçkilərinə hazır olduğunu bəyan etsə də, müxalif düşərgədə bu heç də arzu olunan deyil. Onlar başnazirin seçkisiz istifasını tələb edirlər. Əlbəttə ki, Paşinyan artıq bir sıra müqavilələrə, deməli və bəyanatlara, üç tərəfli bəyanatları nəzərdə tutan Rusiya, Azərbaycan, Ermənistan, imzasını atıb və bir sıra maddələrini yerinə yetirir. İndi müəyyən problemlər yaransa da, bu problemlər deməli aradan qaldırılır. Hər halda, əlbəttə ki, Paşinyanın orada qalması müəyyən müsbət amil kimi qəbul etmək olar. Mən düşünürəm ki, iqtidar Paşinyan başda olmaqla Ermənistanda hələ müəyyən müddət deməli hakimiyyətdə qalacaq. Çünki onu həm Rusiya dəstəkləyir hələ və bizim maraqlarımıza da bu müəyyən dərəcədə cavab verən bir amildir. Çünki Paşinyan öz öhdəliklərini yerinə yetirməlidir. O imzalanan sənədi icra etməlidir və bütün o maddələri demək olar ki, reallaşdırmalıdır. Amma Paşinyanın hakimiyyətdəki ömrünə də çox qalmayıb. Artıq Qarabağ klanı aktivləşib, Koçaryan hakimiyyətə gəlmək istəyini bəyan edib. Bu isə Ermənistanda onsuz da gərgin olan vəziyyəti və iqtidar müxalifət çəkişməsini daha da gərginləşdirib.